Bəli, bütün günü, bütün günü Senin prezident, bütün günü prezident, prezident memurlara tapşırır. Mil, ay bu ağır gündə buna hərəkət edirsiniz. Ha? 4 tane ailə buradan çörək yeyir. En azından Aa, bir ay yiyecek. 3000 3 min manat verdi qanun olur. Nə qışqırsan? Bura deyir, bura qışqırsan. O telefonla çəkirəm, yaxşı eləyirəm. Bura gəl, bura gəl, sən başa. Əlvi çək, əlvi Bura sən başa salım. Əlvi çək bura. Başa saldın sən kimsə. Bura gəl, bura gəl. Telefon Sən salmısan ha. Sən düşürsən, yığıtış görürəm. Sən səhv sürsən deyirsən. Heç etələmə. Telefon yığıştı dedim sənə. Etələmə. Başa düşürəm səni, səni. Düyüm yitələmə. Telefon yığıştırsan etələmə. Başa düşmürsən? Telefon yığıştırdım dedim sənə. Başa düşmürsən? Ay, yox amma bura. Baxın bura. Mən telefonu yığıştırdım dedim sənə. Qardaş, mən 3 ay, təxminən 3 ay bundan qabaq getdim orda tikməyə, tikinti aparmağa başladım. Bu evin təməllini tökdüm. Sonra bu Fərid, təəssüf ki, o Fərid icra hakimiyyətinin si nümayəndəsi gəldi gəldi məndən işi saxlamağımı tələb elədi. Mən soruşanda ki, niyə saxlayırsan işi? Dedi sənədlərinə göstər. Mən sənədimi göstərdim. Məndə kənd sovetinin sənədi var. Fərdi e, yaşayış üçün, ev tikmək üçün sənəddə belə yazılıb. Sənəddir. E, göstərdim ona. Mənə dedi ki, yox bu sənəd e, köhnə sənəddir. Bəs təzə sənəd göstər. Deyirəm ki, köhnə ilə təzə fərqi nədir? Sənəd bu sənəddir də. A, dedi, yox bu köhnə sənəddir. Bəs Gəlsən söhbət eləyək. Nəsə getdim yanına icra komitmentində e, Sabun Siz Daximetinə, onun yanına getdim. E, dedi mənə ki, bəs e, bu sənəd köhnə sənəddir. Diyim yaşında mənə təzə sənəd ver. Dedi, "Yox, təzə sənəd vermirik." Diyim, "Axı onda nə istəyirsən də? Yəni mən nəyəm, necə nə, nə tikim?" Dedi, "3000 manat ver, ondan sonra tik." Məndə etdim, qardaş, mənim 3000 manatım yoxdur. Cəmi əlimdə olan 5000 manat puldur. Onu da ki, e, hörgüsünü öləb üstünü bağlayacam. Və, yəni nə vaxt remont eləyərəm, içə girərəm, girərəm də. Yəni mən buna belə etdim. Neçə dəfə dedi, "Yox, xeyri yoxdur." Nə qədər buna bir dəfə qayıtdım, dedim ki, "Qardaş, gəl sənə 500 manat verim, tikim." Dedi, "Yox, e, nə edirsən elə, mümkün deyil." 3000 manatdan 1 manat aşağı yeri yoxdur. Dəfələrlə yanına getdim. Ə dəfələrlə sabun siz icra hakimiyyətinin qəbuluna düşmək üçün yaşlı anamla getdim, buraxmadılar. Qəbula buraxmadılar. Başçının qəbuluna buraxmadılar. Dedilər ki, torpaq ev tikintisi üçün başçı qəbul eləmir. 3 ay dəfələrlə ardıcıl olaraq mən getdim buların yanına. Getdim. Yəni xeyir olmadı. Ondan sonra ıı, bu prezidentin ıı, məmurlara qarşı göstərişindən nə bilim bu axır axırıncı verdiyi sərancamlardan sonra mən getdim orda başladım tikməyə başladın tikməyə ıı, arada o şamil də gəlmişdi qəsəbə nümayəndəliyindən gələn o da gəldi o da dedi ki dilim bəs 3000 manat dilim bəs yoxumdur ismin manatım yəni nəce olmasa yaxşı bu 3000 manatı dedim verirəm heç olmasa mənə bir sənəd verin dedi yox sənəd sad vermirik satıcılara gözümüzü yumuruq getdik Yəni Düdünbəs mən indi sənin pulum yoxdur, 3000-i verdim sənə. Sabah səni işdən çıxartdılar. Mən o 3000-in batacaq. Yox, amma sənə bir kağız ver. Dedi, heç də vermirik də, heç nə. Hə, Düdünbəs mən pulum yoxdur, nə olacaq? Dedi, pulun yoxdur, gəl torpağını sat. Yəni mümkün deyil. 3000 manatdan hələ arada 5000 manat da deyirdi Fərid. E, Dedi 3000 manatdan 1 manat aşağı xeyir yoxdur. Prezidentin o səralarından sonra dilim indi yəqin ki irişməz dər. Yəni qoyallar tikməyə. Getdim, başladım tikməyə. Başladım, tikdim, üşə tikib qutarmışdım videoda gördüyünüz kimi. Də əməli başdı, yəni hərçəyi qutarmışdı. O damını örtməyə başlayırdım ki, mən orada yox olmamışam. Gəlib söktdülər. Mən gəldim onlara dedim ki, bəs xahiş minnət elədim, dedim bəs sökməyin də. Didlər yox, sənədsiz, sənədin yoxdur, bizə pul verməmisən, ona görə də sökürük. Və belənsə mənim evimi sökdülər. Yəni o pulu da özüm də fəhlə işləyirəm. 30 yaşım var. E, yəni o zülümlə qazandım, tikdim, gəldilər 15 dəqiqə, 1 saatda usurdular, çıxdılar, getdilər. İzdad bula düşmək olur bulan qəbuluna? <laughs> <laughs> Prezidentin qəbuluna düşmək olur bulan qəbuluna düşmək olmur. Hə, dəpastı, dayanmır, fərqli. Dayandırmayacaqsan? Dayandırmayacaqsan? Eşitməmisən prezidentin qərarıdır. Eşitməmisən? Sən nədim eşitməzsən prezidentin qərarını? Traktor dedisiniz müəllim. Düzdür. Traktor gətirəldiniz də. Müəllim düz deyir. Nə isə. Sən keçsən. Yoldan keçəlim deyir. Yaxşı, mən yoldan keçərəm. Məni tanımırsansa. Mən ben, elə bunu vaxtı yığışdırmayacam. Mən bunu elə yoxdur bence. Sənə mən mən Azərbaycan Respublikasının vətəndaşıyam. Siz kimsiniz? Buram, bura nə? Bura bura mən təhsildə özümü axtarram. Oçlar da seç. Sənədin, sənədimi göstərmişəm o kişiyə, deyib ki, köhnə sənəddir. Mən gəlmişəm mənim sənədlərim. Saxhozun, siz bir dəfə gəlib uçurdumusuz. Sənədi ver sənədi. Sənədi ver gör nə sənədim sənə bir kadastrı tikintiyə sərlədim. Bir də üzr istəyirəm. Ha nə olar? Lap yaxşı. Düzdürsə belə danışanda çox gözəl danışırsınız. Amma ki bir də e, milyonlarla ev var da, birinin kadastrını, birinin çeynini göstərin, mən də gətirəm e, göstərəm. Əvvəl e, nə oldu? Çeyrəyə gəldik. Qanunlara mən. E, Onsuz da video göndərilib başqa yerə. Ha, yəni tək tək bu deyil. Tək bu deyil. Yəni göndərilib, göndərilib. Yəni ola bilməz ki, cənab yani prezident sizin bax bu cürünə qaçuluğunuzu göz yumsun. Azərbaycan dövləti, Azərbaycan Respublikasının prezidenti ola bilməz. Haçi, mən sənə dedim ki, 500 manat pul verin. Yoxu dedin? Mənə deməmsən. Dedin deməmişən? Birinci dəfə görsən məni, birinci dəfə. Halal olsun. O cür olmursan, bir dəfə də görərəm səni. Sən o cürnolmolsaydın bu işdə işləməzdin, düz deyirsən. Məni birinci dəfə də görsən. Nola? Gəl, gedək, qal, gəl. Cənab prezidentçi necə ki Nəqliyyatın qoçularını 30 dollar yerinə 70 dollar acaq. Və səni də 30 dollar acaq. Elə şahidlər həqiqət. Temsil mən də. Mən şahidlərsə səni də nə evəcə? Çözüm var.

yığıştırdınızsə. Gecəsinə məşğul ol. Deməli, sənə gətirəcəm bura, gətirəcəm bura. Əlvisən, gəl bura, deyirəm. Aç, aç, əlvisən 80. Deyirəm sənə, əlvisən 80. Deyirəm nə sənə?